Ukrayna prezidenti Volodymyr Zelenski G7'nin Hiroşima'da keçirilən samitində Donetsk vilayətinin Baxmut şəhərinin Ukraynalı müdafiəçilər tərəfindən itirilməsini təsdiqləyib. Bu barədə Reuters məlumat yayıb. Məlumata görə şəhərin Ukrayna qüvvələrinin nəzarətində olub-olmaması sualı Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ilə Yaponiyada görüşdən əvvəl jurnalistlər tərəfindən verilib. Düşünürəm ki, yox, Ukrayna dövlətinin başçısı bildirib, bugün Baxmut yalnız bizim qəlbimizdədir, o əlavə edib.